14-cü səhifə, 99-cu sual. Verilmiş relli profilinin məhəllin plandakı hansı xəttə uyğun gəldiyini tapın. Kəsmə yüksəkliyi 2,5 metrdir. Deməli, xəritə çıxım biraz qarışıq olduğuna görə mən əvvəlcədən sualın həllini bunun üzərinə yazdım və doğru cavabın Y variantı olduğunu tapdım. Yəni ki, KS xəttinə uyğun gəlir burada göstərilənlər. İndi gəlin, əvvəlcə burada göstərilən nədir ona baxaq. Deməli, K burada olacaq, S isə burada. Niyə? Çünki K, S deyir, yəni Y variantında K'dan S'e çəkilibdir. Burada da K'dan S'e gedən bir xətt görürük. K'nın qiyməti 150 ilə 152,5 arasında dəyişməlidir. S'in qiyməti isə 140 ilə 142 arasında dəyişməlidir. Kəsmə yüksəkliyi də 2,5 metrdir. İndi nə edirik? Əvvəlcə K nöqtəsinə baxırıq. K nöqtəsi burada əvvəlcədən verilmiş 150-ci horizontaldan bu tərəfdə yerləşir. İndi bu horizontaldan bu tərəflərə baxdıqda biz burada viləş çay görürük. Viləş çay, ümumiyyətlə çaylar dərələrdə axan şeydir, yəni ki, daha alçaq yerlərdə axan şeydir. Viləş çaydan uzaqlaşdıqsa bu tərəfə doğru relief yüksələr. Tutaq ki, gəldi burada çatdı 150-yə. İndi gəlin görək, bu 150-dən bu tərəfə və bu tərəfə hansı horizontallar var, yəni qiymətləri neçədir? Kəsmə yüksəkliyi 2,5 olacağına görə 150-ci horizontaldan sonra gələn, yəni çaya doğru sonra gələn horizontal 2,5 daha az olasıdır. Beləliklə, 147,5 olasıdır. Deməli, bu horizontalın qiyməti 147,5-dir. Yazmışım üstünü. Bundan sonra gələn horizontal 145-dir. Sonra gələn isə 142,5-dir. 142,5-ci horizontaldan sonra S nöqtəsini qoyublar. S nöqtəsindən sonra da 140-cı horizontal görür. Baxın, o horizontaldır. Beləcə gedir o tərəfə. 140-cı horizontal. Deməli, S nöqtəsi 140 ilə 142,5-in arasında qaldı. Bunu gördük. Baxaq görə burada da elədir mi? S nöqtəsi 142,5 ilə 140-ın arasında ki, bir mövqədədir. Bəli, demək ki, buranı düz tapmışıq. İndi gəlirik K-ya. K 150-ci horizontal ilə bundan sonra yuxarıya doğru, yəni yüksəyə doğru gedən 2,5 dənə daha çox, yəni 152,5 qiyməti olan horizontalın arasındadır. Yəni K 150 ilə 152,5-in arasında bir mövqədədir. Beləliklə K-nın da qiymətini tapdıq. Baxıb görürük ki, həqiqətən də K 152,5 ilə 150-nin arasında bir mövqədədir. Beləliklə Y variantındakı KS xətti burada göstərilən qaydaya uyğun olaraq çəkilibdir. Doğru cavabımız Y variantı. 100-cü sual. Verilmiş relief profilinin məhəllin plandakı hansı məntəqəyə uyğun gəldiyini tapın. Kəsim yüksəkliyi 2,5 metrdir. Yenə eyni xəritə sxemi qoyublar. Yəni, heç dəyişiklik eləməyiblər. Sadəcə burada verilənlər fərqlidir. Yəni ki, bu səfər nöqtənin biri başlamalıdır. 152,5 ilə 157,5 arasından qurtarmalıdır. 140 ilə 137,5 arasında. Əvvəlcədən tapmışam cavabı. Deməli, M, N doğru cavabdır. İndi gəlin. M-in həqiqətən də bu aralığa düşdüyünü ispat edəcək. Sonra da N-nə nöqtəsinin bu aralığa düşdüyünü göstərək. Beləliklə, bizə bayaq yuxarıdakı şəkildə hansı horizontal verilmişdir? Baxın, 150-ci horizontal verilmişdir. Mən də buna əsasən onun qonşusu olan yuxarıya doğru, çünki demişdir, burada viləş say var, viləş say aşağıda olmalıdır. Bu tərəfə doğru isə relief hündürləşir. 152,5-i tapdım. Sonra da 152,5-in, baxın, bu 152,5-dir. Qonşusu olan üstünə 2,5 daha gəlib 155-i tapdım. Nəticədə M nöqtəsi 155 ilə, baxın, M haradadır? 155 var burada. 155-dən sonra gəlib 152,5, sonra da 157,5 eləcəkdir. Bəli, bundan sonra gələn horizontal neçə olar? 157,5 olar. Yazırım 157,5. 5 metr. Yəni, M nöqtəsini qoyublar bu iki horizontalın arasına. Deməli, M-i tapdıq ki, buradadır deyə. İndi N-ə baxırıq. N nöqtəsi buradakı bayaq yuxarıda şəkildə bunu 140 tapmışdıq. 140-cı horizontalın viləş çaya doğru olan hissəsindədir. Yəni ki, çay dərəsinə doğru olan hissədədir. Beləliklə, 140-dan 2,5 qədər az olmalıdır. 140-dan 2,5 qədər az olan horizontal, baxın, bu horizontaldır.
yazıblar bura, çəkiblər daha doğrusu, qiymətində mən yazdım. 137.5. Beləliklə, N nöqtəsi 137.5 ilə 140-cı horizontalların arasında yerləşən bir nöqtədir. Beləliklə, doğru cavabımız MN xətti olasıdır. MN. Hansı variantda var? MN D variantında doğru cavab var. Bəli. 101-ci sual. Əvvəlcədən bəzi şeyləri yenə çəkmişəm. Baxaq görək, bu profil bu varianta necə uyğunlaşır? Deməli, bizə belə bir horizontal veriblər. Burada A nöqtəsi var, burada B nöqtəsi var. Zirvə nöqtə 220-dir, görürsünüz. Burada 120-ci horizontalı var, 140-cı horizontalı var. İndi bu horizontalları mən burada dağ şəklində göstərmişəm. Yəni, daha uyğun, daha gözəl, daha anlaşıqlı vəziyyətdə göstərmişəm. Bunun üçün qırmızı xətlə dağı çəkmişəm. Sonra isə burada göstərilən horizontalların sayı qədər yaşıl xətlərlə horizontal qoymuşam. Sonra 220 zirvəsini gətirib dağın, baxın, zirvəsinə qoymuşam. Bundan sonra zirvədən başlayaraq aşağı doğru saymağa başlamışam. Yəni zirvədən başlayıb aşağı doğru 1, 2, 3, 4, 4-cü horizontal. Baxın, 1, 2, 3, 4. 4-cü horizontalın üzərinə gətirib A nöqtəsini qoymuşam. Sonra bu tərəfə keçib dağın bu yamacına 220-dən sonra 1, 2, 3, 3-cü horizontal. Baxın, 1, 2, 3-cü horizontal B nöqtəsini qoymuşam. Sonra 40-cı və 120-ci horizontalların da yerini qoymuşam. Çünki A nöqtəsi olan ikisinin arasındadır. Baxın, A nöqtəsi 120 ilə 40-ın arasına düşdü. Və salam, belə işlər şəkilimiz hazırdır. Bundan sonra əməliyyatlara başlaya bilərik. Nə edirik? Əvvəlcə kəsmə müstəqiliyi tapırıq. Yəni 120 çıx 40. İkisini bir-birindən çıxıram. Bölürəm. Aradakı boşluq sayına. Baxın, o boşluq sayı budur. 2 dənə boşluq. Bərabərdir. 80 bölücü 40 ildir. Demək ki, bu şəklin kəsmə yüksəkliyi nədir? 40 metrdir. İndi 40 budursa, yuxarı doğru qalxarkən artırmaq lazımdır. 80 olar bu. Belə işlə, A nöqtəsi oldu 80. A bərabərdir 80 metr yazırım. B nöqtəsində 120-də olduğunu görürük. 120 metr. İndi gəlirik. Doğru cavab olan D-yə. Baxın, A nöqtəsi konkret 80-dən başlayıb. Həqiqətən də A nöqtəsi 70-dən sonraki bir mövqədədir. Yəni ki, 80 ola bilər. Yazıram bura A nöqtəsi. Sonra qalxırıq yuxarı. Nəsə qədər? Ən çox 220-yə qədər. Hətta burada diqqət edəsəniz, bu xət 220-yə dəyməyibdir. Yəni ki, biraz daha aşağıdan gezir. Onu da burada çox da dəqiqliklə görmək olmur, amma bilmək olur ki, bəli, 220-dən bir balaca aşağı ola bilər. Qoyuruq bura bir nöqtə. Və B nöqtəsi, B nöqtəsi neçənci horizontaldadır? 120-ci horizontaldadır. Tutuşdururuq, baxırıq ki, 110-dan biraz yuxarıya bunu gəlir. Demək ki, B nöqtəsi də 120-ci horizontalın üzərindədir. Və salam, bu horizontalın doğru profili, baxın, D variantıdır. 102-ci sual. AB xətti üzrə reyli profilinə uyğun gələn variantı tapın. Yenə bir horizontal verilib, ancaq bu səfər çürçəkliş verilibdir. Mən də qırmızı xətlə bir çürçəkliş çəkmişəm. İndi onun üzərinə uyğun gələn nöqtələri qoyaq, qiymətləri qoyaq. Baxın, çürçəkliyin ən dərin yeri buradır. Niyə? Çünki çürçəkliş dediyimiz elə budur. Bu nöqtə, baxın, buraya uyğun gəlir. Belə işlə, buradan başlayırıq yuxarıya doğru. Məsələn, bu nöqtəyə ən yaxın horizontala 60 qoymuşam. Baxın, bu nöqtə, bu ən dərin nöqtə olsun, ona ən yaxın horizontala 60-ı qoydum. Bundan sonra gələn nöqtə A-dır. Baxın, 60-dan sonra gəlib A. A-dan sonra gəlib 120. Baxın, A-dan sonra gəlib 120-ci horizontal. 120-ci horizontalın artıq yamacın bu tərəfindədir. Biz keçirik bu tərəfinə. Bu səfər yenə çökəkliyin ən dərin yerindən başlayıram saymağa. 1, 2, 3, 4, 5. 5-ci horizontala. Baxın, 1, 2, 3, 4, 5. 5-ci horizontala qoyuram B nöqtəsi. Beləliklə, orada, yəni horizontal şəklində verilənləri bura bir çökəkliyin üzərinə təsvir etmiş oluram. İndi gəlin, əvvəlcə kəsmə müstəqiliyi tapaq. Bundan əvvəlki testlərinizi yazmışdıq. 120 çıx 60 bərabər 60 böl 2, yəni kişidən boşluq. Baxın, bu boşluqlar bu boşluqlardır. 2-yə böldükmü, kəsmə müstəqiliyinizi taparıq. 60 böl 2 bərabərdir 30 metr. Demək ki, bu şəklin kəsmə yüksəkliyi 30 metrdir. İndi, əgər bu 60-dırsa, yuxarı doğru getirsə qiymət artmalıdır. 60-dan sonra üstünə 30 gəlsək, elə necə
90. Beləliklə, A'nın qiyməti neçə oldu? A bərabərdir 90 metr oldu. Bu 120 isə, bu olar 150, B də olar neçə? 180 metr. Beləliklə, B'ni də yazırıq, bərabərdir 180 metr. Deməli, bizə verilmiş şəkil üzrə qiymətlərin hamısını tapmış olduq. A'nın və B'nin qiymətini. İndi gəlin, baxaq görək. Doğru variantlardan hansına uyğun gəlir? Y variant doğru variantdır. Nə üçün? Baxın, A konkret olaraq başlayır 90-dan. Həqiqətən də A'nın 90-da çəkildiyini görürük. Sonra isə B-yə baxırıq. B 180-dadır. Baxın, B də 180-dadır. İndi əsas məsələ. Necə olur ki, A'dan aşağı düşürük, sonra yuxarı qalxırıq. Baxın, eyni şeyi burada göstərirəm. A budursa, A rəngdə göstərirəm, fərqli bir rənglə. A budursa, əvvəlcə A'dan çökəkliyin dibinə doğru düşürük, sonra da B'yə doğru qalxırıq. Məsələn, bu xətt, bu xəttin gedişinə uyğun gəlir. Deməli, doğru həll eləmişik, doğru tapışıq cavabı. Bəli, Y variantı bizim düzgün cavabımızdır.